Kanalımız erməni şərəfsizləri tərəfindən şikayət olunur. Videonu bəyənib kanala abunə olun ki, erməndər kanal şikayət edə bilməsin. Rəylərdə Xankəndi Azərbaycandır yazmağınızı xahiş edirəm. Rus işğalçılarının şəxsi heyəti arasında aprelin 28-də olan itkilər təxminən 22800 nəfərə çatıb. Yeni sabah.az xəbər verir ki, bu barədə Ukrayna silahlı qüvbələrinin başqərargahının mətbuat mərkəzi məlumat yayıb. Digər itkilər bunlardır: tanklar, 970 ədəd strehlə döyüş maşınları, 2389 ədəd artilleriya sistemləri, 431 ədəd reaktiv yaylı atəş sistemi, 151 ədəd hava hücumundan müdafiə sistemləri, 72 ədəd. Əgər İsveç və Finlandiya NATO-ya üzv olmaq üçün müraciət etsələr, Alyans onların üzvlüyə qədərki müddət ərzində təhlükəsizliyin təmin etmək yolunu tapacaq. Axar.az xəbər verir ki, bunu NATO baş katibi Jens Stoltenberg deyib. Finlandiya və İsveç NATO-ya üzvlük üçün müraciət edib etməmək barədə qərarları özləri verməlidir. Ancaq müraciət etmək qərarlarına gəlsələr, bizim tərəfimizdən böyük sevinclə qarşılanacaqlar. Ukraynanın hərbi ehtiyaclarını təmin etmək üçün yeri göyü hərəkətə gətirəcəyik. ABŞ Müdafiə Naziri General Lloyd Austinin bu sözləri aprelin 26-sında Almaniyadakı Ramstein aviyabazasında keçirilmiş tarixi görüşün məqsədini həm yaxşı izah edir, həm də ümumilikdə Rusiya-Ukrayna müharibəsinin yekununu Vaşinqtonun necə görmək istədiyini ortaya qoyur. ABŞ və onun müttəfiqləri artıq Ukraynanın qələbəsinə stovka etməyə başlayıb. Ukrayna ordusunun və siyasi rəhbərliyinin 2 aylıq performansı və buna paralel Rusiya ordusunun heç də məğlub edilməz armada olmadığı gerçeyini hər kəsin müşahidə etməsi müharibənin ilk günlərində, bəlkə də kimsənin düşünmədiyi sonluğu Rusiyanın savaş meydanında məğlubiyyətini mümkün ehtimal olmaq kimi ciddi şəkildə gündəmə gətirib. General Ostinin aşağıdakı sözləri Ukraynanın mübarizəsindən Pentagonda duyulan ruh yüksəkliyi və heyranlığını anlamağa imkan verir. Ivodzima döyüşü 36 gün çəkdi. Ordu indi 40 gün sürdü. Ukrayna isə 62 gündür Rusiya hücumlarının dəfidir. Ukrayna ordusunun rəşadəti və ustalığı hərbi tarixə keçəcək. ABŞ Rusiyanın o dərəcədə zəifləməsini istəyir ki, bir daha onun bu cür hücumlar etməyə gücü və potensialı qalmasın və Ukraynaya mühərrib müdaxilə Moskva üçün strateji iflasla nəticələnsin. Hətta son həftələrə qədər qərbdə Putin Rusiyasının ən yaxın tərəfdaşı olan və pasifist mövqeydən çıxış edən Almaniya dövlətinin federal kansleri Olaf Scholz bildirir ki, Putinin şərtləri əsasında sülhə getmək və Rusiyanın qələbəsinə yol vermək olmaz. Bu çox mühüm paradiqma dəyişikliyi və strateji dönüşdür. Rusiyanın qələbəsinə mane olmaq və Ukraynanı NATO standartlarındakı ağır hərbi texnika ilə silahlandırmaq varədə prinsipal qərar Qərb liderləri tərəfindən martın 19-da Joseph Bidenin təşəbbüsü ilə video konfrans formatında keçirilən görüşdə verilib. Ramstein toplançısı da bu qərarın icrası məqsədi daşıyır. Savaş meydanındakı Ukrayna gücü yetən qədər Rusiya hərbi maşınına zərbələr vurarkən, Qərb və onun müttəfiqləri də sanksiyalarla Rusiyanı qlobal iqtisadi münasibətlər sistemindən təcrid edərək, onu müharibədən əvvəlki hərbi-iqtisadi gücünün bərpası üçün qısa və orta müddətli perspektiv üçün imkan sıxala gətirməyə çalışırlar. Yeri gəlmişkən, S&P Global Market Intelligence ekspertləri hesablayır ki, Rusiya iqtisadiyyatının 2021-ci il səviyyəsinə qayıtması üçün 10 il vaxt lazım olacaq. Təsəvvür edin, 2021-ci ilin heç də parlaq olmayan göstəricilərini Rusiya nə az nə çox düz 10 ilə bərpa edə bilər. Əksinə, bu da Nikbin proqnoz kimi görünür. Çünki Putin rejiminin ömrü uzanarsa, Rusiya dövlətinin bütün sahələr üzrə deqradasiyasını davam edəcəyi şəkilsizdir. Bunu anlamaq üçün ekspert olmaq lazım deyil. Nə qədər ki, Putin hakimiyyətdə qalır, hətta Ukraynıda tezliklə sülh həldə olunsa belə, Qərb Rusiyanın siyasi-iqtisadi konsepsiyasının əvvəlki səviyyədə bərpası mümkün görünmür. Ramşteyn görüşünə qayıdaq. ABŞ-ın təşəbbüsü ilə çağırılan və bütün qitələrdən 40 dövlətin müdafiə nazirləri və digər təmsilçilərin iştiraklı olduğu toplantının əsas nəticəsi Ukraynaya hərbi yardım üzrə təmas qrupunun yaradılması fəvaridə qərarıdır. Bu qrup ayda bir dəfə Ukraynanın hərbi ehtiyaclarının qiymətləndirilməsi və onun lazımi silah-sursatla təminatı prosesinin əlaqələndirilməsi üçün piraraya gələcək. Amerikalıların açıqlamalarına əsasən, bu istiqamətdə işlər müharibə bitdikdən sonra da davam etdiriləcək və Ukraynanın müdafiəsi gücləndiriləcək. General Ostin çox operativ hərəkət etməyin və qələbəyə səfərbər olmağın önəmini xüsusi vurğulayıb. Ukrayna inanır ki, qalib gələ bilər. Elə burada iştirak edənlər də Ramşteyn görüşü və orada qəbul olunan qərarlar yəqin ki, Rusya-Ukrayna savaşının gedişatında önəmli siyasi hadisələrdən biri kimi tarixdə qalacaq. Bunu anti-Putin koalisiyasının formalaşması kimi də qiymətləndirmək olar. Toplantının məşhur Tehran-43 görüşü ilə qismən bənzərliyi var. O baxımdan ki, müzakirə olunan əsas məsələ düşmənin məğlub edilməsidir. Tehran görüşündə ABŞ və Britaniya 2-ci cəphənin açılması barədə öhdəlik götürdülər. İndi Ramşteyn toplanması və ümumən Ukraynanın sürətlə davamlı silahlandırılması qərarını, eləcə də Şıxalça qarşı ağır iqtisadi sanksiyaların tətbiqini də bir növ 2-ci cəphə kimi qiymətləndirmək mümkündür. Apardığımız tarixi analogiyada əsas fərq bundan ibarətdir ki, 1943-cü ildə Tehran'da Avropanın müharibədən sonrakı xəritəsinin çızıılması da müzakirə edilmişdi. Hazırda isə Soyuq Savaşın nəticələrinin, o cümlədən SSR-nin dağılmasının travmatik təsirlərindən əziyyət çəkən revizionist avonturist rus çarının Avropanın xəritəsini yenidən cizmasına imkan verməmək hədəflənir. Rusiya müasir Ukraynanı nə qədər nasis dövlət adlandırırsa adlandırsın, bu gün Moskvanın özünün siyasəti və addımları Hitler nazizminin siyasəti və bəd əməllərinə daha çox uyğun gəlir. Dünya tərəfindən də bu cür qəbul olunur. Qəçətçivədə başqa bir tarixi analogiya isə ABŞ-da Lend-Lease qanununun qəbuludur. 1941-ci ildə ABŞ dövləti Böyük Britaniya və SSRİ-yə hər hansı ödəniş almadan hərbi texnika, döyüş sursatı, strateji xammal, ərzaq, dərman və tibbi ləvazimatlar və sair məhsullar göndərmək üçün Lend-Lease aktı qəbul etdi. Bu qanun faşizm üzərində qələbədə mühüm rol oynadı. İndi isə Rusiya işğalına qarşı Ukraynanın müdafiə qabiliyyətinin gücləndirilməsi üçün Tarixdə ikinci dəfə lentizin qəbulu gündəmindədir. Nikol Paşinyan müəyyən mənada ondan xeyli əsul olan Qarabağın erməni icmasının təmsilçiləri ilə görüşdə izah edəcək ki, başqa çıxış yolu yoxdur. Əgər bölgədə qalıb yaşamaq istəyirsinizsə, Bakının şərtlərini qəbul etməliyik. Bu sözləri Yeni Sabah.az açıqlamasında siyasi şərhçi Serdüş Əlizadə deyib. O, baş nazir Nikol Paşinyanın sabah aprelin 29-da Ermənistan və Qondarmə rejim təhlükəsizlik şuralarının birgə iclasını keçirmək niyyətini şərh edib. Mən belə anlayıram. O deyə bilməz ki, yenidən müharibəyə başlayırıq. Çünki gələcək müharibənin ağqibəti onlara bəllidir. Odur ki, onları çağırıb başa salacaq ki, küyə getməyin, görə getməyin. Rusiyaya gəlincə 1988-ci ildən bəri Rusiya dövüşənə qaç deyir, təzyiq tut. O Ermənistanı əlindən verməz. Rusiya indi də münaqişənin həll olunmasını istəmir, çünki ordusunu Qarabağda çaxlamaqaldır. Nikol Paşinyan isə bunu istəmir. O istəyir ki, məsələ birdəfəlik həll olunsun. Çanı Qarabağ qlanından qurtarsın, başını götürüb Qərbə, Avropaya getsin, çünki orada pul, demokratiya və inkişaf var. Burada isə heç nə yoxdur. Buna yol verməyən isə Rusiyadır. Bir tərəfdən o, Koçaryana, Sarkisyana, Artunyana deyir ki, status tələb edin. Öz müqəddəratını təyin etmək hüququnu israrla istəyin. O bir tərəfdən Azərbaycana deyir ki, hə, mən vasitəçiyəm. Gedin, danışın, sülh müqaviləsi bağlayın. Mən nə deyirəm ki, qurtarsın bu nağıışı, yollar açılsın, nəqliyyat hərəkət etsin, pul qazanaq və s. Bununla bərabər Rusiya istəmir ki, Qarabağ xaltası Ermənistanın boğazından açılsın. Ukrayna müharibəsinin Moldoviya'ya sıçraması ehtimalı qap əvvəldən mövcud olub, lakin Rusiya qarşıya qoyduğu məqsədən ayrılmaq üçün bir sıra hədəflərə çatmalıdır. Bu sözləri Ukrayna ətrafında baş verən son prosesləri axar.az şərh edən terror və təhlükəsizlik üzrə Türkiyəli ekspert Abdullah Ağar deyil. Ekspertə görə, Dnestr yanı bölgədə baş verənlər daha çox hədəf yayındırma həmləsidir. Əsas döyüş Donbasda olacaq. Bunlar Kherson-Nikolayev xəttinin ələ keçirilməsi ilə yanaşı, Odessa dəniz hərəkətinin rusların lehinə nəticələnməsidir. Bu hədəfə hələ də çatmayıblar. Kherson-Nikolayev xəttində hələ də döyüşlər davam edir. Moskva kreyseri vurulduqdan sonra isə Odessa dəniz hərəkətinin həyata keçirilməsində bir çox risklər ortaya çıxıb. Ekspertin sözlərinə görə Rusiyanın Dnestr yanında hərəkətə başladığını demək tezdir. Hazırda Dnestr yanında hərəkətlənmə var. Bildiyimiz kimi, SSR-i dağıldıqdan sonra Rus ordusu oranı tərk etməyib. Hazırda da Rusiyanın 14-cü ordusu oradadır. Nester yanında fəal döyüş əməliyyatlarının başlayıb başlamayacağını zamanla görəcəyik. Ancaq fikrimcə, baş verənlər hərbi əməliyyatlardan çox diqqəti yayındırmaq üçün edilən həmləyə, maskalanmaya bənzəyir. Moldovaya müharibənin sıçraması ehtimalı var, lakin hazırda başlandı demək üçün tezdir. Çünki əgər Rusiya Moldovada aktiv müharibəyə başlasa, buna ABŞ Malto və Britaniyadan kəskin cavablar olacaq. Məsələn, Qərb Rusiyanın Moldoviaya həmləsinə qarşı politiki dənizin sahilində yerləşən Kalininqrad vilayətinə hədəf alacaq. Həmlələr gerçəkləşdirilə bilər. Fikrimcə, Moldova variantı Rusiya üçün çox risklidir. Abdullah Ağar Rusiya və Ukrayna arasındakı müzakirələrin aparılması məsələsinə də toxunub. Qənaətim odur ki, Putin hazırda bir tələyəyə düşüb. İndi tələdən çıxmalıdır. Tək yolu isə müzakirədir. Amma o qədər əsəbi və iddyalıdır ki, müzakirələrə uymur. Ukrayna isə müharibənin nəticələrinin onlar üçün ağır olduğunu bildiyindən müzakirələrin daha effektiv və aktiv şəkildə başlamasını istəyir, lakin abış buna imkan vermir. Hazırda nə Rusiya, nə də Ukrayna bir-birlərinin tələblərini qəbul edir. Ona görə müharibənin yetişməsi lazımdır. Yəni güclər öz istək və tələblərini bir-birlərinə qəbul etdirmək üçün döyüşməlidirlər. Müharibənin təbiəti belədir. Ona görə də fövqalada bir şey baş verməsi istisna olmaqla, mövcud şərtlər çərçivəsində müharibənin hələ davam edəcəyini düşünürəm.